Lətifə soy özünü şov aləminə aid hesab eləyir, çünki Elvin eləmir. Belə deyəcəm. Çox bizim şov biraz fərqli. Düzün deyim adı var, ya, özü yoxdur. Adı var, özü yoxdur. Bir şeydir. Əlbəttə ki, biz şov biznesin içindeyik. Yəni nə deməkdir bu? Biz bugün buradayıqsa, biz şov biznesin içindeyik. Sadəcə olaraq şov biznesin içində o qədər lazımsız insanlar var ki. Yəni. Şovsu olan, musiqisi olan, gözəl mahnıları olan insanlar, performansı olan insanlar utanırlar. Demək ki, mən şov. Çünki onlar o qədər bir şov biznesin. Biznesində, amma şovsunda deyirik. Bəli. Bəli. Heç biznesi də bir o qədər olmasa da. Əslində, bəli, şovsunda bizi. İstedadı olanlara biznesi bir o qədər də təsir etməsə də. Çünki sənət belə, sənət belə. Yəni, biz bugün operaya belə geçsək, orada bir şov var. Bəli. Yəni, o da şov, bilet satır və biznesdir.